Bu gün ilk dəfə olaraq Cənub mətbəxindən şüyüdlü, paxlalı plov hazırladım. Mən plovun üzərinə soğan qovurdum. Öncədən də quzu ətini qaynatmışdım. Onları əlavə elədim. Duzunu, istotunu, sarı kökünü əlavə edib bişirməyə qoydum. Düyünü öncədən duzlu suda islatmışdım 1-2 saat müddətində. Qaynar suya da duz əlavə edib düyünü tökdüm. Burada da quzu əti ilə soğan üzərində duz istəyir, sarı kökünü əlavə edirəm. Məzə sevdiyim üçün alça da əlavə elədim. Pişməyə yaxın 1-2 dəqiqə qalmış paxlalarını əlavə edirəm. Burada da çox gözəl bir qazmıq hazırladım. Yumurta, düyü, un, qatıqdan ibarət idi. Burada artıq aralarına şüydü əlavə edirəm. Mən şüydü qaynatmıram, bu qaydada hazırlayıram. İnşallah ki, düzgün qaydada hazırlamışam. Sizin fikirləriniz mənim üçün önəmlidir, çünki ilk dəfə hazırlayırdım və üzərinə çörək yağı qoyub dəmə qoyuram. Bu arada ət olaraq mən Monqolistan quzusundan istifadə elədim. Çox dadlı, yumuşaq, pambıq kimi alınır. Bəs paxla plovun əsl vətəni haradır? Lənkəran yoxsa Masallı? Sizcə plovum necə alındı? Fikirlərinizi gözləyirəm. Bəyənib, qayd etməyi, rəy yazmağı unutmayın. Hələlik.